Üçüncüsünü yeme yedirttiler. Dediler ki ağzında yara yoktu. Dedi gösterdim ki yoktu. Yeme yedirttiler. Dedim çok şükür ki çenemzadım yerindedir. Kırbaz yerinde rahat esomuza çöreği yedi. Xalq artisti Aygün Kazımova maraqlı addımı ilə diqqət çəkib. Belə ki, ifaçı hər iki gözünü itirmiş Fövqəladə Hallar Nazirliyi əməkdaşı Süleyman Heydərova zəng edərək onun sevdiyi mahnını ifa edib. Ona inşallah hər gün Qazimizi ziyaret edəcəyinə dair söz verən müğənninin bu görüntüləri sosial şəbəkə izləyiciləri tərəfindən rəğbətlə qarşılanıb. Qeyd edək ki, ötən ay Ağdamda minaya düşən Fövqəladə Hallar Nazirliyi əməkdaşı Süleyman Heydərovun sağ qolu amputasiya olunub. Partlayışın təsirindən Heydərov hər iki gözünü itirib.